Aprel ayında ermənilərin Dağlıq Qarabağda yaratdığı gərginlik hayları dərindən düşünməyə vadar etdi. Nəhayət, məsələ ölkənin ali qanunverici orqanında müzakirəyə çıxarıldı. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində sərsəm bəyanatlar verən parlament üzvlərinin çıxışları vitse-spiker Erminin Ağdalyanı özündən çıxartdı. Dağlıq Qarabağ və hazırda nəzarətimizdə olan torpaqlarla bağlı yanlış təsəvvürlərə qapılmaq gərək deyil. Bu yanlışlıq bizə çox baha başa gələ bilər. Necə ki, gəlir. Hazırda nəzarətimizdə olan, əlimizə keçirdiyimiz torpaqları nə zamansa azad etməli, oradan çəkilməliyik. Reallığı anlamaq gərəkdir. Serj Sargsyan zənn edir ki, vaxt uzatmaqla nəyəsə nail olacaq. Amma mən və üzvü olduğum partiya belə düşünmür. İstər beynəlxalq müstəvidə, istərsə də daxildə aparılan danışıqlar mənasızdır. Ya torpaqları qaytarmalıyıq, ya da qan tökərək aldığımız torpaqlarda qanımızı töküb alacaqlar. Nağdalyan deyib ki, yeni müharibə regional fəlakət olacaq və həm Rusiya, həm də qərbdən təzyiqlərə İrəvan davam gətirməyəcək. Dağlıq Qarabağ münaqişəsi ilə bağlı danışıqlarda dalan situasiyanın yaranmasına az qalır. Deputata çıxışı zamanı təzyiqlər olsa da o nitqini dayandırmayıb. Այս վերջինը արժանի ուշադրության չարժանացավ. Dağlıq Qarabağın statusu və gələcəyi ilə bağlı referendum keçiriləndə, statusla bağlı qərar qəbul olanda və Dünya Birliyinin də Qarabağlı ermənilərin dövlət müstəqilliyini tanıması üçün konkret addımlar atmağa başlayanda deməliyik ki, hüququmuz olmayan torpaqları istəmirik. İndi əlimizdə, nəzarətimizdə olan o torpaqlara heç bir hüququmuz yoxdur. Yenə deyirəm, qaytarın bu torpaqları. Siz düşünün ki, bizim uzatdığımız bu məsələ yalnız lider dövlətlərin Cənubi Qafqaza olan maraq və Azərbaycanın xeyrini olacaq. İndi beynəlxalq aləmdə işğalçı dövlət kimi tanınırıq. Zənnimcə bir millət olaraq gələcəyimizi təhlükə altına atırıq. Erminin Ağdalyanın təklifi tək ermənilərin Ali Qanunverici Məclisində yox, cəmiyyətdə və mediada da bomba partlayışı effekti yaradıb. Ermənistan mediası Ağdalyanın çıxışı ilə bağlı xəbərləri vitse-spikerdən Azərbaycanlılara hədiyyə, erməniyə erməni zərbəsi, Ermənistan Dağlıq Qarabağ ermənilərini hərraca çıxarır və s. bu tipli başlıqlarla təqdim ediblər. Politologlar isə erməninin bu çıxışının erməni şuurunun qapanması kimi qiymətləndirib. Beləliklə, Ermənistan parlamentində iki tirəlik yaranıb. Hətta müzakirələrə çox az sayda deputat qatılıb. Onlardan birinin iştirak etməməsinin səbəbi məlum olub. Bu, Çiçəklənən Ermənistan partiyasının deputatı Abraham Manukyandır. Çünki o, ölkədən qaçıb. Manukyan özü ilə birgə partiyaya məxsus təxminən $200.000 pulla götürüb. Faktı deputatın parlamentdəki köməkçisi təsdiqləyib.